Moskva ümid edir ki, Ermənistan ABŞ ve Avropa İttifaqının sermaye ve parlak geleceği vədlərinə baxmayaraq Avrasiya İqtisadi İttifaqı ile əməkdaşlıqdan əl çekmeyecek. Publika az haber verir ki, bunu Lia Novosiya müsahibəsində Rusiya Xarici İşlər Nazirliyinin MDB ölkələri üzrə 1-ci departamentinin direktoru Mikhail Ağasantyan deyib. Onun sözlərinə görə, Moskva ilə Avrasiya İqtisadi İttifaqı çərçivəsində müttəfiqlik qarşılıqlı faydalı əməkdaşlığa əsaslanır və Ermənistanın iqtisadi yüksəlişi daha çox bu alyans hesabınadır. O vurğulayıb ki, belə müsbət dinamika ilə çox az adam öyünə bilər. İravanın NATO və Avropa İttifaqı ilə yaxınlaşmaq istəyini şərh edən diplomat vurğulayıb ki, Ermənistan sərmayə və texnologiya vəd edən Qərbin çəngəlinə düşüb. Onlar Passavit məkanında artıq bir neçə dəfə bu yanaşmadan istifadə ediblər və bunun nədən qaynaqlandığını hamımız bilirik və görürük, o deyib. Bundan əvvəl Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan iqtisadiyyatın, siyasətin və təhlükəsizliyin şaxələndirilməsi kursunu elan edərək, ölkənin təkcə Qərbdə deyil, həm də Asiyada tərəfdaşlar axtardığını vurğulamışdı. Onun sözlərinə görə, Qərb ölkələri Moskva ilə münasibətlərin pisləşməsini tələb etmir. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.